Salam hörmətli kanal izləyicilərimiz. Bu gün biz sizə Xırdalan şəhərinin mərkəzində bazarın yanında Leninqrad layihəli 5 mərtəbəli binanın 3-cü mərtəbəsində təmirli 2 otaqdan 3 otağa düzəlmiş mənzil təqdim edirik. Giriş qapısıdır. Belə bir dəhlizdir. Otaqların girişi hamısı dəhlizə açılır. Sanitar qovşağı ayrı-ayrıdır. Təmirdən yeni çıxıb. Hamamı. Ayaq yolusu. İsti döşəmədir. Kombisi hazır işləyir, vəziyyətdədir. Gördüyünüz dəhlizin bu hissəsi də isti döşəmədir. Otaqlar laminatdır. Yaşayışla əlaqədar mənzili boşaldıblar. Alan adam dərhal köçüb rahat yaşaya bilər. Bazara, məktəbə, 2 saylı məktəbə yaxın bir ərazidə yerləşir. Bu gördüyünüz qonaq otağıydı. Burada digər bir otağımızdır. Və otağın baş tərəfində balkonun yarısını kəsib mətbəx yığılıb. Mətbəx mebeli görürsünüz, qiymətə daxil evin içində qalır, pəncərəsi də var. Buranı zal studiya kimi nəzərdə tutublar. Qiyməti münasib, qiymət qoyulub, bazara uyğun, kupçalıdır, su qaz işıq daima var. Dayanacağa yaxın yerləşir. Çox gözəl evdir. Burada isə digər bir otağımızı göstərim. Burada isə digər üçüncü otağımızdır. Buranın da balkonla arası açılıb. Qiymət 69 min manatdır. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.